TikTok sosial şəbəkəsində məhsulların alınması və satışı üçün test funksiya işə salınıb. Pekində yerləşən şirkət Amerika Birləşmiş Ştatlarının bir neçə iri müəssisəsinə öz məhsullarını birbaşa TikTok proqramı vasitəsilə satmağa imkan verəcək yeni funksiyanı sınaqdan keçirmək üçün müraciət edib. Birləşmiş Ştatlardan olan satıcılar artıq TikTok Shop-u sınaqdan keçirməyə başlayıblar. Tezliklə digər məşhur beynəlxalq şirkətlərin də bu funksiyaya qoşulmağı planlaşdırdığı qeyd edilir. Onu da qeyd edək ki, bir müddət əvvəl WhatsApp-da yeni biznes funksiya yaradılacağı barədə məlumat verilmişdi. Məlumata görə Messenger administrasiyası biznes hesablarından müxtəlif malların sifarişinin həyata keçirilməsi üzərində işləyir. Hazırda funksiya xidmətin beta testçiləri üçün əlçatandır.